mərkəzi bank insanlara xidmət göstərir ki, orada filial açsın. Kimin üçün filial açacaq? Özü üçün. Ki gedib orada otursun, yaxud da ki, gedəndə bunun bir iqamət yeri olsun, şəraiti olsun. Azərbaycan Mərkəzi Bankı yenidən tikiləcək. Bu bankın yenidən inşa edilməsi üçün nə az, nə çox 218 milyon avro yönəldiləcək. Bina Türkiyənin Tekven Holding şirkəti tərəfindən inşa ediləcək. Binanın yenidən tikintisinə ehtiyac varmı? Mərkəzi Bankın İdarə Heyətinin sədri İlmar Rüstəmov deyir ki, bina Mərkəzi Bankın öz vəsaitinə tikiləcək. Bu binanın tikilməyi ilə 4-5 il deməli də uzun müddət tikiləcək bu bina. Bütövlükdə bizim indi olduğumuz bu binaları, bu ünvanları biz dövlətə qaytaracağıq. Bu da çox rəhmətli və qiymətli aktivlərdir. Ümumiyyətlə, Mərkəzi Bankın öz vəsaiti varmı? İqtisadçı Natiq Cəfərli deyir ki, Mərkəzi Bankın vəsaiti dövlət vəsaitidir. Mərkəzi Bankın bütün vəsaiti dövlətin vəsaitidir. Yəni, Mərkəzi Bankın özünün ayrıca bir vəsaiti yoxdur və ona verilən səlahiyyətlər dövlət tərəfindən, qanunvericilik şəklində verilən səlahiyyətlərdən istifadə edib vəsait qazana biliriz. Amma bu, komersiya qurumu deyil. Yəni, dövlətin verdiyi səlahiyyətlər və müxtəlif rüsumların yığılması, müxtəlif əməliyyatların aparılması Mərkəzi Banka əlavə vəsait qazanmağa imkan yaradır. Yəni, ona görə də Mərkəzi Bankın öz vəsaiti olmur. Mərkəzi Bankın vəsaiti ilə dövlətin vəsaiti sayılır. Dövlət öz vəsaitini dövlət büdcəsində, Mərkəzi Bankın hesablarında və neft fondunda saxlayır. Yəni, o məntiqlə gərək neft fondunda 42 milyard dolar pul var orada az qala. Desin ki, bizim də öz vəsaitimiz var, özümüzə məsələn təyyarə alırıq. O məntiq deyil. Ona görə də dövlətin vəsaiti hesabına, dövlətin vəsaiti sayılır. Yəni, Mərkəzi Bankın vəsaiti də dövlətin vəsaiti sayılır. Mərkəzi Bankın İdarə Heyətinin sədri Azərbaycanın korrupsiyada adı hallanan oliqarx məmur kimi tanınan Elman Rüstəmovu kimdir? Gələcəkdə bizim bütün ərazimizdə bizim milli valyutamız, manatımız çalışacaqdır. Onun yəni ödəniş vasitəsi kimi konstitusiyamıza uyğun olaraq bütün ərazimizdə manatın işlənməsi təmin olunacaqdır. ...24 ildən artıqdır ki, ölkənin baş bankiri postunu əzimlə qoruyan Elman Rüstəmov 29 iyun 1952-ci ildə Cəbrayıl rayonunda anadan olub. Bir neçə il öncə Azərbaycanın adı daha bir beynəlxalq qalmaqalda adlanırdı. Avstriyada Viyana məhkəməsində Azərbaycan Mərkəzi Bankı və bu ölkənin bankot çapı ilə məşğul olan ABS şirkəti arasında rüşvət sövdələşməsinə dair qalmaqallı məhkəmə prosesi başlatılmışdı. Avstriya Avropa ölkəsi olmasına baxmayaraq, xeyli sayda şübhəli maxinasiyaların həyata keçirilməsinə mümkün şərait yaradan qanunlara malikdir. Məsələn, Qəddafinin milyonlarla vəsaiti bu ölkədə batdı. Həmçinin, Liviyanın neft naziri Şükrü Qanem qaçaraq bu ölkədən sığınacaq almışdı. İndi də Azərbaycan məmurları Avstriyaya axın edirlər. Aldığımız məlumata görə onların bir çoxunun bu ölkədə genişlənən biznesləri var. Bu misallara başqalarını da əlavə etmək olar. Amma məsələni çox uzatmadan gələk Azərbaycan milli valyutasının çapı üzərində yaşanan rüşvət qalmaqalına. Mərkəzi Bankın rəhbəri Elman Rüstəmovun adının hallandığı məhkəmə işində Bloomberg agentliyinin verdiyi xəbərdən məlum olur ki, Avstriyanın Mərkəzi Bankı Azərbaycan və Suriyadan valyuta çapı üçün sifarişlər alıb. Prokuror Volker Sakman bildirib ki, razılaşmaya görə Avstriya Mərkəzi Bankı həmin ölkələrin milli valyutasının dəyərindən 20% baha çap edib və həmin artıq 20% pul, yəni 19 milyon dollar sifarişçilərin özlərinə, yəni Azərbaycan və Suriya rəsmilərinə qaytarılıb. Bankot çapına görə ödənilən artıq məbləğin geri ödənilməsinin bir hissəsi Panama qeydiyyatında keçən Vinco şirkətinin vasitəsilə həyata keçirilib. Məsələnin izi ilə biz Panamada qeydiyyatdan keçən Vinco şirkətinin sənədlərini də tapdıq. Vinco şirkətinin təsisçilərindən biri olan Rudolf Erika, offshore şirkətlərin qurucusu kimi yaşlı olan bir qadındır. Daha dəqiq desək, onun adına çoxlu offshore şirkətlər qeydiyyatdan keçib və bu əməliyyatlar üçün ona müəyyən pay ödənilib. Hər şey yalandır. Elman Rüstəmov gəlsin, kömək eləsin bizə. Mən cənab prezidentə səslənirəm. Bu dövlət təhlükəsizlik xidməti hardadır? Korrupsiya idarəsi hardadır? Yəni niyə gəlib bunlarla məşğul? 200 milyona yaxın pul yeyilir. Tanıdığımız Elman Rüstəmovu bir də tanıyaq. Elman Rüstəmov hal-hazırda hakimiyyətin ən uzun ömürlü məmurlarından biridir. 1995-ci ildən Azərbaycan prezidentinin sərəncamı ilə Azərbaycan Respublikası Milli Bankının İdarə Heyətinin sədri vəzifəsinə təyin edilib.
fəaliyyəti dövründə iqtisadçılar Elman Rüstəmovu özü üçün geniş imkanlar yaratdığını iddia edirdilər. Zaman-zaman Başbankirin, Plan Eşarlı Sarayının, Subaru, Bakı Invest Holding, Bakı Suğorta, Səbab Roller, Honda, Mitsubishi, Bakı Taksi və Bank Respublikanın sahibi olduğu bildirilsə də, sənədlərlə bunu sübut etmək mümkün olmuyor. Bir çox məmurlarda olduğu kimi. Elman Rüstəmovun tikinti bazarında da geniş biznesinin olduğu bildirilir. Xüsusən, Şüşəli bazar ətrafında tikilən korporativ evlər və Səudiyyə Ərəbistanının səfirliyinə kiraya verilmiş mülkiyyətlərinin ona məxsus olduğu məlumdur. Təəssüf ki, Azərbaycanda əmlakla bağlı sənəd bazarının qapalı olması jurnalistlərin bu sahədə geniş tədqiqat aparmasına şərait yaratmır. Başbankirin imkanları barədə qəzetlərin birində iqtisadçılardan biri belə bir rəy verib. Qeyri-rəsmi ekspert hesablamalarına görə Elman Rüstəmovun sərvətləri Səudiyyə Ərəbistanı şəhzadəsinin varidatı ilə müqayisə etmək olar. Ekspertlərin fikrincə Elman Rüstəmovun sərvətinin illik artımı 20-30% civarındadır. Ölkənin 24 illik bir nömrəli bankir statusunda fəaliyyət göstərdiyi dövrdə Elman Rüstəmovun adı dəfələrlə qalmaqallarda xatırlanıb. Bu qalmaqallardan biri də ipoteka fondunun tikilməsi zamanı 10 milyon manatın mənimsənilməsi ilə bağlıdır. Ümumiyyətlə, bu və digər maliyyə və bank maxinasiyaları ilə bağlı çoxsaylı xəbərlərlə baş bankirin adını axtarış sisteminə verərək tanış ola bilərsiniz. Elman Rüstəmovun 3 övladı var. Müəyyənləşdirdik ki, onların heç birinin adı seçki siyahısında yoxdur. Hər üç övladı Böyük Britaniya vətəndaşıdır və orada yaşayırlar. Günel Rüstəmova, Londonda yaşayan və modelyerliklə məşğul olan Günel Rüstəmovanın keçirdiyi dəfilələr haqqında Azərbaycan mətbuatında yetərincə məlumat gedir. Başbankirin qızı Yəmən şəhzadələri də daxil olmaqla Avrasiyanın mavi qana məxsus olan bir çox yüksək rütbəli məmurları ailələrinin geyimlərinin modelləri müəllifidir. Həyat yoldaşı üçün Məhmədzadə ilə birlikdə Londonda yaşayan Günel Rüstəmova bir neçə şirkətin təsisçisi və direktorudur. O, həm də Əhməd Əhmədzadənin gəlinidir. Böyük Britaniyada olan şirkəti Günel xanımın adı ilə Uni Limited adlanır. Gənc ailənin Çexiyada olan şirkətləri isə Alpi SCL adlanır. Elçin Rüstəmov. Elman Rüstəmovun sevimli oğlu Elçin də bacısı kimi Böyük Britaniyada yaşayır. O, tanınmış nəsil olan Şəmsəddinskayalardan olan Mehriban Şəmsəddinskaya ilə evlidir. Mehriban xanım ixtisasca rəssamdır. Biz Elçin Rüstəmovun Facebook hesabında onun son model maşınların həvəskarı olduğunu da görürük. Çexiyada, Dubayda və Azərbaycanda olan maşınlarının şəkillərini sizə təqdim edirik. Qeyd etmək istəyərdik ki, Dubayda və Azərbaycanda olan maşınının markası da eynidir. Əslində biz Elçin Rüstəmovun adına offshore bölgələrdə şirkətlər axtardıq. Araşdırmamız hələ davam edir. Amma Google axtarış sistemində, qəzetlərdə Elçin Rüstəmovun dəbdəbəli həyata meyli, eş işlət məclisləri ilə ilgili xəbərlərə də rastladıq. Xəbər diqqətimizi çəkdi. Bir tərəfdən də Avropada oturub, lüksə meyilli olan məmur övladının nə işlə məşğul olması da maraqlıdır. Bu yüzdən də məşhur poker saytlarında axtarışa başladıq və qarşılaşdığımız mənzərə belədir. Müxtəlif saytlarda, böyük məbləğlərdə udan və uduzan, bir sözlə, bütün gün internet üzərindən qumar oynayan Elçin Rüstəmov adına rast gəldik. Məbləğlərin də yetərincə yüksək rəqəmlər olduğunu görürsünüz və bunlar əldə etdiyimiz görüntülərin çox az bir hissəsidir. Bəlkə də kimsə iddia edə bilər ki, bu şəxsin Elman Rüstəmovun oğlu olduğunu necə sübut edə bilərik? Bizim israrlı iddiamız yoxdur, lakin bu saytlarda pul kredit kartlarından ödənilir və bu şəxsin kim olduğu asanlıqla sorğu ilə təsdiq olunur. Bir də gördüyünüz kimi, yaşadığı yer bütün qeydlərdə Böyük Britaniya kimi göstərilib. Hesab edirik ki, Böyük Britaniyada yaşayan və belə bir böyük məbləğləri göyə sovuran bir neçə Elçin Rüstəmovun olması mümkün hesab edilə bilməz. Qeyd etmək istəyərdik ki, Elçin Rüstəmov hətta Londonda keçirilən bir poker yarışmasına da qatılıb. Onunla bağlı gedən xəbərlərin linkini də sizlərə təqdim edirik. Xəbərdə oynayıb uduzaraq yarışı tərk edənlərin adları arasında sözü gedən şəxsin də adına rast gələcəksiniz. Elman Rüstəmovun üçüncü övladı az yaşlıdır. Londonda kollecdə oxuyub. Onun adına hər hansısa bir şirkət və əmlaka rastlamadıq. Onu da qeyd edək ki, illərdir imzasını cibimizdə daşıdığımız adam kimi və Azərbaycan hakimiyyətinin ən uzun ömürlü məmuru kimi Elman Rüstəmov son zamanlar diqqət mərkəzindədir. Hələ 2020-ci ilin aprel ayının 9-unda Elman Rüstəmovun Mərkəzi Bankın İdarə Heyətinin üzvü təyin edilməsi haqqında məsələnin əleyhinə Milli Məclisin iclasında səs verən deputat Qüdrət Həsənquliyev bildirmişdi ki,
Elman Rüstemovun fəaliyyəti qənaət bəxş hesab edilmir. Stat. Elman Rüstemov elə başa düşür ki, Mərkəzi Bankın yeganə vəzifəsi manatın kursunun sabit saxlanılmasıdır. Halbuki, başqa problemlər də var. Statın sonu. Bildiyiniz kimi, həm də manatın kursu bugün üçün ürək açan vəziyyətdə deyil. İqtisadçı Natiq Cəfərlinin sözlərinə görə manatın devalvasiyası qaçılmazdır. Əslində, manatın məzənnəsinin inzibati qaydada tənzimləndiyi artıq heç kəsdə sual doğur. Yəni, manatın məzənnəsi inzibati qaydada tənzimlənir. Yəni, iqtisadi kateqoriyalardan tamamilə kənarda fəaliyyət göstərir manatın məzənnəsi. Bazar iqtisadiyyatı qanunları burada işləmir. Çünki bizdə valyuta birrası yoxdur, qiymətli kağızlar birrası yoxdur. Bazar müəyyənləşdirmir məzənnəni. Və inzibati qaydada tənzimləndiyinə görə də inzibati qərarla, yəni siyasi qərarla olacaq manatın məzənnəsində dəyişiklik. Necə ki, biz bunu 2015-ci ildə gördük. Ona görə də zamanını söyləmək çox çətindir, nə vaxt bu qərar veriləcək. Amma obyektiv reallıq, iqtisadi kateqoriyalar manatın məzənnəsində yaxın gələcəkdə dəyişikliklərin olmasını labüd edir, yəni qaçılmaz edir. Amma yenə deyirəm, zamanla bağlı zaman kəsimi vermək çox çətindir. Çünki siyasi qərar olduğundan, inzibati tənzimləmə olduğundan iqtisadi kateqoriyalardan kənarda qərar veriləcək.